Pakistanın paytaxtı İslamabadda dəhşətli yol qəzası baş verib. Redaktor Az Laif Ruya istinadən xəbər verir ki, ölkənin məşhur sosial şəbəkə ulduzu Daniela Xana təsadüfən öz ölümünü lentə alıb. Instagram və TikTok ulduzu Daniela avtomobili ilə hərəkət edən zaman öz izləyiciləri üçün canlı yayım açıb. Telefonuna başı qarışan gənc yüksək sürətlə qarşısındakı yük maşınına çırpılıb. Hadisə nəticəsində avtomobildə olan 4 gənc həlak olub.